Qeybət dövründə, biz qeybət dövründə yaşayırıq da, imamımızı görə bilmirik, imamımız qeybətdədir. Qeybət dövründə hədislərimizdə var, iki mədəniyyət geniş şəkildə yayılar. İki mədəniyyət. Biri intizar mədəniyyətidir. Bir bu mədəniyyət yayılar. Biri isə hörmətdən salma, gözdən salma mədəniyyəti yayılar qeybət dövründə. Bu çox təhlükəli bir şeydir. Biz ola bilsin bunu o qədər də fərqinə varmırıq, amma çox təhlükəli bir şeydir. Qeybət dövründə bu iki mədəniyyət geniş şəkildə yayılacaq. İntizar və gözdən salma mədəniyyəti. Dəyərlər gözdən düşür, dəyərlər qiymətdən düşür. Hətta niyə bu dövrə axirət zaman deyirlər? Buna görədir ki, zaman sonuncu zamandır. Xeyr, bu deyil. Axirət zaman ki deyilir, bax indiki zaman ki deyilir, hədislərdə ki gəlib axirət zaman. Bunun mənası bu deyil ha ki, indi sonuncu zamandır, bundan sonra zaman yoxdur. Bundan sonra çox zamanlar var. Bundan sonra hələ İmam Zaman əleyhissalam zuhur eləyəcək, hələ İslami hökumət quracaq, ədaləti bərpa eləyəcək və s. nə qədər işlər bundan sonra görüləcək. Bəs niyə axırıncı zamandır? Çünki bu zamanda artıq axırıncı dəyərlər gözdən düşür. Axırıncı qiymətlər sınıb tökülür. Ona görə hədislər deyiblər bu axırıncı zamandır. Yəni bundan sonra dəyərlər qalmayacaq. Dəyərlər gözdən düşür. Bu da bir mədəniyyət kimi yayılır. İki mədəniyyət yayılır qeybət dövründə. Əhl-i Beytin mədəniyyəti intizar mədəniyyətidir. Ki ümmətin ən fəzilətli əməli intizar çəkməkdir. Bunu da dəfələrlə eşitmisiniz. Bu hədəfi istəməyənlərin hədəfi nədir? Onların hədəfi gözdən salma mədəniyyətidir. Onlar çalışıblar həmişə dini və dini dəyərləri gözdən salsınlar. Biharul Ənvarda bir hədis var. O hədis geniş hədisdir. Mən onun içərisindən bir neçə dənəsini çıxartmışam ki, istəyirəm sizin üçün bir neçə dəqiqə onlar barəsində danışım. Hədisdə buyururlar ki, bir zaman gələcək, məsəl üçün yaşlılara hörmət olunmayacaq. Bir zaman gələcək, pul insanların yaşayış hədəfi olacaq. Bir zaman gələcək, qadınlar kişilərin qibləsinə çevriləcək və. İmam Sadiq əleyhissalam buyurur, Allah 5 şeyi sizin üçün hörmətli eləyib və buyurur, diqqətli olun, o 5 dənə hörmətin qoruyub saxlaya biləsiniz. O 5 şey ki, bizim üçün Allah hörmətli eləyib, İmam Sadiq buyurur, diqqətli olun, onların hörmətini saxlaya biləsiniz. Buyurur, birincisi, hörmətu Rasulullah. Allah birinci bizə tapşırığı budur ki, Peyğəmbərin hörmətini qoruyub saxlamalısınız. Bu bizim üçün vacibdir, Peyğəmbərin hörməti. Allah özü Quranda bu hörmət üçün çox çalışıb ki, ümməti başa salsın ki, bu insana hörmət eləməlisiniz. Bunun üçün Allah özü çalışıb. Hər namazdan sonra ki, salavat ayəsi oxuyursunuz, orada Allah nə deyir? Allah və mələkləri, Allah və bütün qoşunu, yəni Peyğəmbərə salam salavat göndərir. Arxasıca buyurur, sizin də vəzifənizdir. Yəni mən eləyirəm, sən də elə. Mən Allah bu insana salam göndərirəm. Sən də göndərməlisən. Özü çalışıb bunun üçün. Başqa ayədə buyurur, la tuqaddimu beynə yədəyillahi və rasulih. Allah buyurur, mən Allah və Peyğəmbərdən qabağa keçməyin. Allah və Peyğəmbərdən qabağa keçməyin. Maddi baxımından danışmır ki, indi Peyğəmbər yoxdur ki, biz gedək onu keçək ya keçməyək. Demək istəyir, Peyğəmbər nəyə dəyər verib? Ondan o tərəfə getmə. Nəyə dəyər verməyib, necə yaşamayıb? Yaşayışın necə qurub? O yaşayışdan o tərəfə keçmə. Qabağa keçmə Peyğəmbərdən. Və özünün bəhsi var bu ayənin. Bir nəfər bir nəfəri tapşıranda dünyada bu belədir. Görsən bir nəfərə tapşırırsan birini, o əgər sənin üçün çox qiymətli insandırsa, çox dəyərli insandırsa, deyirsən ki, mənə nə hörmət eləmək istəyirsənsə, ona hörmət eləyərsən. Belə tapşırırlar da, ən belə deyək də, o qiymətli insanını birinə tapşıranda belə tapşırırlar. Yəni, mənə nə qədər hörmət eləmək istəyirsənsə, nə qiymət vermək istəyirsən, ona hörmət elə bil mənə hörmət eləməsin. Allah bu üslubdan istifadə edib Quranda. İn kuntum tuhibbunallah fattabi'uni. Allah buyurur Peyğəmbərə ki, Peyğəmbər denən ümmətə, denən o insanlara ki, mənə hörmət eləmək istəyirsinizsə. Allah buyurur, məni sevmək istəyirsinizsə, istəyirsiniz Allahı sevəsiniz. Fattabi'uni. Peyğəmbərə itaat eləyin. Məni sevməyin yolu budur.
Eyni necə ki biz deyirik ya, mənə nə etmək istəyirsən ona eləyərsən. Allah deyir, mənə nə etmək istəyirsiniz? Hörmət eləmək istəyirsən, mənə verdiklərimin müqabilində təşəkkür eləmək istəyirsən, mənə sevmək istəyirsən, bundan o tərəfə yoxdur ki, insan Allahı sevsin. Fəttəbiuni, get Peyğəmbərə itaət elə. Get onun sözünə bax, onun sözü ilə otur, dur, Allahı sevirsən. Arxası da buyurur, sonra buyurur, belə elə söz, mən də sizi sevərəm. Çox gözəl bir şeydir. Allah deyir, bu iki dənə məhəbbət ki var, istəyirsən, sən məni sevəsən, mən də səni sevim. Ortada bir nəfər var, ona qiymət ver, bəsdir. Get Peyğəmbərin sözü ilə oturdur. Get ona itaət elə, ona tabe ol. Həm mən səni sevəcəm, həm sən məni sevəcəksən. Bizə Peyğəmbərin hörmətini tapşırır. İstəyir, başa salsın ki, bu insana hörmət eləmək lazımdır. Bu insanın hörmətini saxlamaq lazımdır. Amma bu qədər tapşırıqdan sonra, bu qədər ki Allah tapşırıb Quranda, gəlin biraz qayıdaq tarixə baxaq görəcək ki, bu qədər tapşırıqdan sonra birinci Peyğəmbərin hörməti sındırıldı. İslamda bu qədər ki Allah Peyğəmbəri bizə tapşırdı, ümmət neynədir? Ümmət elə birinci o tapşırılanın hörmətini sındırdı. Qədirxunda Peyğəmbərin hörməti sındı. Çox keçməmişdir ki. Peyğəmbərin sözü qəbul olunmadı. Peyğəmbərin sözü yerə düşdü. Peyğəmbərin hörməti sındırıldı. Yaddan çıxartdılar o sözü. Ya yaddan çıxmışlığa vurdular o sözü. Özü çox tez bir zamanda. Biraz keçdi, xanım Zəhranın başına o hadisələr gəldi. Gənə hörmətsizlik, gənə hörmət sındırıldı. Qapısını yandırdılar, gənə hörmət sındırıldı. Bu hadisələr fikirləşmək üçündür, ya bu hadisələr danışıb təsirlənmək üçündür. Bu hadisələr onun üçündür ki, biz danışaq və yaxud eşidək ona görə ki, fikirləşək. Niyə bu baş verdi? Niyə ümmət bu addımı atdı Peyğəmbərin müqabilində? Biz bugün bunu fikirləşmək üçün bunu oxuyuruq və yaxud eşidirik. Nə baş verdi ki, Peyğəmbərdən yarım əsr sonra, Peyğəmbərin vəfatından yarım əsr sonra, çox da böyük bir zaman deyil ha. Yarım əsr keçmişdi ki, Peyğəmbərin ən sevimlisinin başını taxdılar nizəyə. Bugün biz bunu düşünməliyik. Axı nə baş verirdi ki? Niyə Peyğəmbərin əzizləri daşlanır? Niyə belə olur ki? Özü ümmət tərəfindən. O insanlar ki, Peyğəmbərin hörməti nə olan şeydir bilirlər. Onlar tərəfindən daşlanır. Çox qəribə bir zaman idi, çox qəribə. Azan verilir, azanda Peyğəmbərin adı çatanda Peyğəmbərə şəhadət verir Peyğəmbərliyinə. Amma Peyğəmbərin nəvəsinin əli qolu zəncirli halda əsir kimi aparır. İmam Səccad əlində zəncir, əsir kimi gedir, amma azan veriləndə onun babasına şəhadət verirlər. Nə çatışmırdı ki, ümmətdən nə çatışmır? Ümmət hörmət eləməyi bacarmır. Ümmət öz dəyərlərinə, ki onun üçün dəyərlidir, o dəyərlərə hörmət eləməyi bacarmır. Öz dəyərimizə qiymət verməyə, qiymətin salırıq aşağı, dəyərin salırıq aşağı. Biz müsəlmanlar bu tarixdən ibrət götürməyəcəksə, bu tarixə ağlamaqla biz qabağa getməyəcəyik. Hər il gəlsin, Aşura gəlsin, biz ağlayaq, qutarsın getsin. Ramazan ayı gəlsin, Əli əleyhissalamın halına ağlayaq, qutarsın. Biz bununla getməyəcəyik qabağa. Ben demirəm bu pis şeydir ya. Bu öz yerində olmalı bir şeydir. Amma biz bu tarixi başa düşməsək, mahiyyətin varmasaq, biz bundan nəticə götürməsək, biz bunu əza saxlamaqla getməyəcəyik qabağa. Bunu mən yəqinliklə sizə deyirəm. Biz tarixi təfəkkür edib nəticə çıxartmasaq qabağa getməyəcəyik. Hörməti sındırmaq istəyən insan birinci hörmət sındırmır. Birinci şübhə atmağa başlayır. Şübhələr ora xidmət edir ki, sonda gedib həmin o şübhənin nə üçün ki atılmışdı ya, onun hörməti sınsın. Şübhə ora xidmət edir. Şəklə şübhə ayrıdır, mən şəkdən danışmıram. Şübhədən danışıram. Birinci mərhələlərdə şübhə atırlar, ancaq şübhələr. Bu nəyə lazımdır, bu bunsuz da keçər, belə şübhələr axırda gətirir həmin o dəyər ki, hörmət olmalı, görsən onun hörməti sındı. Peyğəmbərin qohumudur, qohumbazlıq eləməyin, bir şübhə atıldı, bir hörmət sındı. Xəvaric bəyəm əvvəldən hörmətsizlik eləyirdilər. Xəvaricə birdən-birə hörmətsizlik eləmədilər ki, əvvəldə şübhələr atdılar xəvaricin içinə. Şübhə atandan sonra imamət, vilayət, nübüvvətə hörmətsizliyə qalxa bildi xəvaric. Xəvarici imamətə,
peyğəmbərin hörmətsizliyi eləməyə qaldıran əvvəldəki o şübhələr idi. Şübhələr idi o hörmətsizliyi eləyən. O şübhə bir gün hörmət sındıracaq. Bu tarix buna görədir. Tarix buna görədir ki, biz baxaq, görək peyğəmbərə hansı şübhələr atıblar, imamətə hansı şübhələr atıblar. Bu günümüz üçün ibrət götürək. Bu gün üçün ayıq olaq. Tarix buna görə deyil ki, biz məlumatlı olaq və bəs. Qutardı bundan. Bunun üçün deyil tarix. Bizim məlumatlı olmağımız üçün deyil. O tarixi oxuyub bu gün ayıq olmağımız üçündür. Əgər bizim tarix bilməyimiz buna xidmət eləmirsə, bu tarixin də bir faydası yoxdur. Bu birincisidir. İmam Sadiq buyurur, peyğəmbərin gərək hörməti qorunsun. İkincisi buyurur, hörmətu ali Rasulullah. İkinci mühüm nöqtə budur ki, peyğəmbərin ailəsinə, əhl-i beytinin hörmətini saxlamaq bizim üçün vacib olunub Allah tərəfindən. Harun ər-Rəşid gəldi, dayandı peyğəmbərin qəbrinin yanında. Çox hörmətlə peyğəmbərə salam verdi. Salam verəndən sonra dedi, ya Rasulallah, sən bilirsən ki, mən sənə nə qədər hörmət eləyirəm. Diqqətlə baxın ha. Harun ər-Rəşid peyğəmbərin qəbri yanında deyir, sən bilirsən mən sənə nə qədər hörmət eləyirəm. Hörmətim sənə nə qədər istəsən, amma sənin bu nəvən bizə əziyyət verir. İmam Musa Kazımı nəzərdə tutur. Mən məcburam bunu zindana atmağa. Sən bunu məndən hörmətsizlik kimi başa düşmə. Mən səndən üzr istəyirəm və əmr eləyir ki, onu atın zindana. İmam Sadiq buyurur, vacibdir peyğəmbərin əhl-i beytin hörmətini qoruyub saxlamaq. Peyğəmbərdən üzr istəməklə alınmır. Peyğəmbərə hörmət eləyib onun əzizini bu günə salmaqla olmur. Bu gərək bir yerdə olsun. Əhl-i beytin ziyarətnaməsində var. Gedin oxuyun, baxın, görün orada nə sözlər yazılıb. Ziyarətnamələrində var, buyurur ki, ay bizim imamlarımız, imamlara xitab edir. Sizə ya zəhər verdilər, öldürdülər. Sizi ya zindana atdılar, öldürdülər. Sizi ya qılıncla öldürdülər. Bizim heç bir imamımız öz əcəli ilə öz vaxtında ölməyib. Hər birin ya zəhərlə, birin qılıncla, birin başını nizəyə taxdılar. Hər biri üçün bir şey fikirləşib öldürüblər. Heç biri təbii ölümlə ölməyib. Mən sizə bir dənə tarix deyim. Çox ağrılı bir tarixdir bu. Bizim 3 dənə imamımızın 3-ünün həyatını bir yerə yıxsan 100 il ömür eləmir. İmam Məhəmməd Təqi, İmam Hadi, İmam Həsən Əskəri. Bu 3 dənə imamın həyatını bir yerə toplayın, 100 il yaşamayıb 3 imam. Biri 25 il yaşayıb, biri 42 il yaşayıb, biri 28 il yaşayıb. Ümmətdə bu çatışmır. Ümmət öz dəyərinə qiymət verə bilmir. Ümmət öz imamının hörmətini saxlaya bilmir. Hörmətlər sınır, hörmətdən aradan düşür. Bu da bir mədəniyyətdir. Bu mədəniyyət kimi yayılır. Gözdən düşmə mədəniyyəti, gözdən salma mədəniyyəti. Tarixdə imamlara olunan bəzi hörmətlər var. Mən yavaş-yavaş tamamlayıram. Bəzən imamlarımızın həyatında elə bir şeylər olub ki, bəzi imamlarımıza hörmət eləyiblər, amma əslində o hörmətin kökü hörmətsizliyə köklənib. Çox qəribədir. Biz nə qədər ayıq-sayıq olmalıyıq? Biz nə qədər diqqətli olmalıyıq? Biz nə qədər düzgün, tarixi düzgün qiymətləndirməliyik? Balaca səhv böyük xətalar verir. İmam Rızanın həyatına baxın. İmam Rızanın həyatında İmam Rızanın çox qəribə həyatı var idi. İmam Rızaya zahirdə hörmət eləyirdilər, amma əslində o hörmət İmam Rızanın hörmətsizliyi üçün idi. Ki İmam Rıza hörmətdən düşsün. İmam Rızanın Mədinədən Xorasana məmun çox hörmətlə, çox izzətlə gətirdi. Hörmətsizlik eləməyib ki, üstünə qılınc tutub gətirməyib ki, hörmət izzətlə bir qoşunla gətirib Xorasana. Amma niyə? Hörmət eləmək üçün, hörmətin sındırmaq üçün gətirib ora. Amma hörmət eləyir. İmam Rızanın Xorasanda da çox da hörmətsizlik eləmirdi zahirən. Elmi bəhs təşkil eləyirdi, deyirdi sən hamıdan elmlisən. Səndən çox bilən yoxdur. Başqa alimləri də çağırırdı, bəhs təşkil edirdi. Adım bunu qoyurdular ki, bəhs eləyin, biz sizin elmimizdən faydalanaq. Amma kökündə bu yatırdı ki, İmam Rıza o bəhsdə məğlub olsun. Qoy biz də əlimizdə bayraq eləyək ki, bu da imam. Bu da sizin imamınız, heç elmi yoxdur ki bunun. İstəyirsin bunun elmi qeybdəndir. 4-5 dənə alimlə bacarmır. Görünən, görünməyən tərəfləri. Ki, hörməti sınsın. Hörmətlə saraya çağırırlar, zəhərləyib saraydan göndərirlər. Məcburi gətizdirməmişdilər ki, saraya. Amma əslində məcburi gətizdirmişdilər.
Odur İmam Sadiq əleyhissalam buyurur, ikinci ki bizə vacib buyurulub Peyğəmbərin əhl-i beytinin, ailəsinin hörmətini qoruyub saxlamaqdır. Ki bu ümmətin vəzifəsidir. Üçüncüsü buyurur hörmətu kitabillah, Qur'anın hörmətini saxlamaq, qoruyub saxlamaqdır. Dördüncüsü buyurur hörmətu Kəbətillah, Kəbənin hörmətini qoruyub saxlamaqdır. Ki çox təəssüf ki bugün Kəbə, qiblə, bu cür məfhumlar bizim üçün ancaq məfhum kimi qalıb. Biz onun dəyərin mahiyyətini heç bilmirik. Biz illərlə üzü qibləyə durub namaz qılırıq, amma qiblənin mahiyyəti nə olan şeydir dində, İslamda heç onu bilmirik. Yəni qiblə hörməti nə qədərdir? Niyə namazın qibləyə olmasa batildir? Şəri tərəfini də demirəm, bunun mahiyyətini istəyirəm çatdırım. Bugün heç o qədər də marağında deyil, amma namaz qılanların bu hörmət saxlamaq deyil. Və beşincisi buyurur hörmətul mümin, müminin hörməti, müsəlmanlara, mömin qardaşlarının bir-birinə hörmət saxlaması bizim üçün vacib buyurulub. Allah bizləri bu hörmətləri saxlayanlardan qərar versin inşallah.